Salam. Hər vaxtınız xeyir olsun. Bu videoda 7-ci sinif riyazə təhsil kitabından səhifə 188-də olan mövzunun izahını verəcəm. Mövzumuz üçbucağın daxili bucaqlarının cəmi mövzusudur. Deməli, öyrənəcəyin görə bu mövzuda üçbucağın daxili bucaqlarının cəmi neçə dərəcə olur. Bunun üçün gəl əvvəlcə fəaliyyət bölməsinə baxaq. Fəaliyyət bölməsində belə bir üçbucaq verilib, bu şəkildə bir üçbucaq verilib. A, B və C. A bucağı, bu da C bucağıdır. Aha. İndi deyir ki, hər hansı ABC üçbucağının B təpəsindən AC tərəfinə paralel olan DM düz xəttini çəkin. Gəlin çəkək. B təpəsindən AC-yə paralel olan bax bu şəkildə DM düz xəttini çəkdik. İndi ikinci fəaliyyət bölməsini oxuyuram. Deyir ki, ABD və ABD bucağı hansı bucaqdır? ABD. Baxın bu bucaq. ABD və BAC bucaqları necə bucaqlardır? Deməli uşaqlar, 2 paralel düz xətt, bax buna, bu 2 paralel düz xəttdir. Kəsən nə əmələ gətirdiyi? Bax bu da kəsən. Kəsən nə əmələ gətirdiyi? Hansı bucaqlardır bunların? Adları nə idi? daxili çarpaz bucaqlar idi. Deməli, bu bucaqlar daxili çarpaz bucaqlardır. Növbəti, bu bucaqların hansı xassəsi var? Biz öyrənmişdik ki, iki paralel düz xəttin kəsənləmələ gətirdiyi daxili çarpaz bucaqlar bir-birinə bərabərdir. Bunlar üçün bir e, deməli belə xətt qoydum, bir-birinə bərabər olduğu üçün. Növbəti 3-cü fəaliyyət məlumatını oxuyuram. Deyir MBC Deməli, bunu da belə göstərək. MBC hansı bucaqdır? Bax, bu bucaqdan söhbət gedir. MBC və ACB, yəni bu bucaqdan söhbət gedir. Haqqında nə deyə bilərsiniz? İndi baxaq, yenə də iki paralel düz xətt, bax bu ilə yenə də bu düz xətt. İki paralel düz xəttin kəsənlə əmələ gətirdiyi hansı bucaqlar oldu bunlar? Yenə də daxili çarpaz bucaqlar oldular. Deməli onda, deyir onlar dərəcə ölçüləri bərabərdirmi? Bəli. Bu ikisinin də dərəcə ölçüsü bir-birinə bərabər olacaq, çünki bunlar da ə, iki paralel düz xəttin kəsənlə mələ gətirdiyi daxili çarpaz bucaqlardır. 4-cü addımla oxuyuram. Deyir ki, bucaq DBM necə bucaqdır? DBM Ha, bucaqdan söhbət gedir, uşaqlar. Bu bucaqdan söhbət gedir. DBM bucağı necə bucaqdır? Açık bucaqdır. Onda biz e, DB-nin bucağını hansı bucaqların cəmi şəklində göstərmək olar? Gəlin göstərək. Bucaq DBM hansı bucaqların cəminə bərabərdir? Baxın. DBA, bax DBA bucağı, bucaq DBA + bucaq ABC, yəni bu bucaq, bucaq ABC və bucaq MBC, yəni bu bucağın cəminə bərabərdir bucaq MBC. Toplanda yəni bu üç bucaq, 3 dənə bucağın cəmi bizə DBN bucağını verəcək, yəni açıq bucağını verəcək. Onda bu cəm neçəyə bərabərdir, neçə dərəcəyə bərabər olacaq? Təbii ki 180 dərəcəyə bərabər olacaq. Çünki açıq bucaq olduğuna görə biz də bilirik ki, açıq bucağın dərəcə ölçüsü 180 dərəcəyə bərabərdir. İndi burada biz üçbucağın daxili bucaqlarının cəmi teoremini öyrənəcəyik. Üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Uşaqlar, burada özünüz isbat edin deyir. Gəlin bunu mən isbatını sizə belə göstərim. Ə deməli bu axırıncı çəkdim. Bunları silim ümiyyətlə bu qaraları. Aha. Biz nə nə isbat eləmişdik? Baxın, bunları silim. Biz burada nələri qeyd eləmişdik? Bir daha qeyd eləyəcəm və teoremimizi bu şəkildə isbat eləmiş olacağıq. Deməli uşaqlar, biz Burda ilk öncə qeyd elədik ki, DBA bucağı ilə BAC bucağı bir-birinə e, daxili çarpaz bucaqlardı, yəni belə deyim, iki paralel düz xəttin kəsənləmə gətirdik daxili çarpaz bucaqlardı. Deməli bunlar bir-birinə bərabərdir. E, gəlin burdan yazaq. Bucaq DBA = bucaq BAC-yə. Amca uşaqlar dedik ki, MBC bucağı ilə da BCA bucağı daxili çarpaz bucaqlar olduğuna görə, bunlar da bir-birinə bərabərdir. Bucaq MBC = bucaq BCA-ya. İndi uşaqlar, baxın. Biz dedik ki, ə, deməli biz dedik ki, DB bucağı Bu 3 dənə bucağın cəminə bərabərdir eləmi? Bəli. Onda burda ABC-ni saxlayıram. ABC olduğu kimi qalır. DBA əvəzinə bax bu DBA bucağının əvəzinə BAC bucağı yazıram. Çünki daxili çarpaz bucaqlardır da. Burada dedik axı DBA ilə ə, deməli BAC-yə bərabərdir. DBA-nın əvəzinə yəni altdan bir də yazım. Yazacam bucaq BAC üstə gəl ABC-ni saxlayıram olduğu kimi. Bir də MBC-nin əvəzinə MBC hansı bucaq idi? Baxın bu bucaq. MBC-nin əvəzinə BCA yazacam. Bax bu bucağı yazacam. Nəyə görə? Çünki dedi axı bucaq MBC ilə bucaq BCA-ya bərabərdir. Yazıram üstə gəl bucaq BCA. İndi uşaqlar baxın bu 3 dənə bucağın cəmi Neçə dərəcəyə bərabər idi? 180. Deməli, bu 3 dənə də bucağın cəmi 180 olacaq. Onda bu bucaqlar hansı bucaqlardı? Burada olan ABC üçbucağının daxili bucaqlarıdır. Onda deməli, biz isbat eləmiş olduq ki, ABC üçbucağının daxili bucağının ümumiyyətlə üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabər olacaq. Bu şəkildə uşaqlar, teoremmimizi dedik, isbat elədik. Mövzü izahı yəni bu qədər idi. Çox sadədir. Yəni mövzuda birtək öyrənəcəyiniz odur ki, A ümumiyyətlə üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabər olur. Bunu öyrəndikdən sonra gəl indi burada olan, səhifə 188-də olan çalışmaların izahına da baxaq. Sonra növbəti videoda səhifə 189-da olan bu mövzuya aid olan çalışmaların izahına baxacağıq növbəti videolarda. Deməli, birinci sualışmaya baxıram. A bəndini oxuyuram. Deyir ki: 2 iti bucağı. Aha, dalını oxuyaq. Üçbucağın 2 iti bucağı 2 düz bucağı, 2 kör bucağı, 1 kör, 1 düz bucağı ola bilərmi? Aha, bizə sual verir ki, üçbucağın 2 iti bucağı ola bilərmi? Uşaqlar, bəli, ola bilər. Nəyə görə? Bax deyək ki, bu da iti bucaqdır, bu da iti bucaqdır elə. Üç bucağın iti bucağının dərəcə ölçüsü neçiyə bərabərdir? 90-dan kiçikdir də, elə. 90-dan kiçikdir də iti bucağının dərəcə ölçüsü. 90-dan kiçik ən az 89 götürəm. Bax ən az 89 ola bilər. Iti bucağının ən deməli iti bucağının ən çox dərəcə ölçüsü 89 ola bilər də. Mən də elə bunu götürdüm. İə, çubuq iki tərəfi də bir-birinə bərabərdir. Bərabəryanlı üçbucaqdır. Bu da 89-dur, bu da 89-dur elə. İndi e, mən bir dənə bu üçüncü bucağı tapım görüm. E, nəyə bərabərdir? Demişik axı üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Bu üçün onların cəmini 180 dərəcəyə bərabər edirəm. 89 üstünə 89 gələndə 178 eləyir. Üstünə gəlirəm alfanı bərabərdir 180 dərəcəyə. Iı, deməli sonra alfa da bərabərdir 180 dərəcədən çıxıram 178 dərəcəni elədi 2 dərəcə. Baxın, deməli 3-cü bucaq da 2 dərəcədir. Ola bilər də ıı, ona görə də üç bucağın 2 iti bucağı ola bilər. İndi növbəti varianta baxaq, B bəndinə baxıram. B bəndinə nə deyir? İki düz bucağı ola. Baxaq görək uşaqlar, ola bilərmi bu hal? Bevandım burda yazım. Düz bucağın dərəcə ölçüsü neçə dərəcədir? 90 dərəcədir. Elə? İndi əgər iki nə bucağı belə düzbucaqlıqdırsa, bax bu üçbucağın iki dənə bucağı düzbucaqlıqdır. Deyək. İndi e, bu burada üçbucaq görürsüz, heç qura bilmirəm, ölçəyə bilmirəm üçbucağı. İki dənə əgər bucağı 90 dərəcədirsə, mən bu iki bucağı toplayım. 90 + 90. Neçə elədi? 180. Bəs üçüncü bucağın dərəcə ölçüsü neçə olsun? 0 ola bilməz axı. Yəni onda 3-cü bucaq burada çəkə bilmirik axı biz. Ona görə də bu hal deməli ola bilməz. 2 dənə düz bucağı ola bilməz üçbucağın. Növbəti hala baxıram. 2 kör bucağı. Baxaq görək 2 dənə kör bucağı ola bilərmi üçbucağın? Deməli kör bucağın dərəcə ölçüsü nəçi olur? Yəni maksimum ən maksimumunu götürək demişik ki, çorbucaq 90 dərəcədən böyük, 180 dərəcədən kiçikdir dərəcə ölçüləri. Mən ən maksimumunu götürürəm 179 dərəcə. İndi əgər bucaqlardan biri 179dursa, bəs o birisi çorbucaq neçə dərəcədir? Ola bilmir axı. 2 dənə çorbucaq eyni anda deməli ola bilməz la minimumunu götürək. Məsələn 91 dərəcə götürəm. 91 dərəcə olsun biri, digərini də ən az götürürəm 91, məsələn. Cəmi nə çaladı? 182 dərəcə. Bəs üçüncü bucağın dərəcə ölçüsü nə olsun? Demişik üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcə olmalıdır. Bu yığı keçibdi 180 dərəcəni. Buna görə də deməli bu halda ola bilməz. Bu da ola bilməz, o da ola bilməz. Növbəti C bəndini oxuyuram. Bir kör və bir düzbucağı. İndi baxaq. Bir kör və bir düzbucağı. Düzbucağın dərəcə ölçüsü 90 dərəcədir, elə? Kör bucağı da ən aşağı götürürəm 91 dərəcə olsun. Cəminə baxım 181 dərəcə. Baxın, artıq daxili bucaqları cəmi teoreminə zidd bir dərəcə ölçüsü aldıq. Üçbucağın daxili bucaqlarının cəmi 180d olmalıdır. Əla, mən bununla 3-cü bucağı toplayamamışam. 3-cü bucaq alfa da bilmirəm indi neçədir. Yəni bu artıq ikisi 180 dərəcənin keçir, ikisinin cəmi. Ona görə də bu halda ola bilməz. Deməli, bir dənə A variantı mümkündür. Baxaq ikinci çalışmaya. Çalışma nömrə 2, A bəndini oxuyuram. Deyir ki, düzbucaqlı üçbucağın bucaqlarının növünü deyin. Uşaqlar, düzbucaqlı üçbucaq, bax çəkirəm bu şəkildə olur da. Bir dənə bucağı düzbucaq olur. Digər iki bucağı isə iti bucaq olur. Bax, bunlar iti. Bu isə düzbucaqdır. İndi e, dalına oxuyaq, nə deyir? Deyir ki, düzbucaqlı üçbucağın düzbucaq olmayan iki bucağının cəmi haqqında nə deyə bilərsiz? Hansıları deyil uşaqlar? Bu bucaqla bu bucağın cəmini soruşur. Düzbucaq olmayan ti bucaqların cəmini soruşur. Bax, iti bucaq + iti bucaq + düzbucaq ağ üçbucağın daxil bucaqlarının cəmi 180 dərəcədir. Bərabər edirəm bu cəmi 180-a. 2 dənə iti bucaq var da, 2 iti bucaq Ə, bu cəmidə dərəcə ölçüləri deyək ki, ayrı-ayrıdır. Yenə ayrı-ayrı yazaq. İti bucaq, iti bucaq, üstə gəl düz bucaq neçə dərəcədir? 90 dərəcə. Əvəzən 90 dərəcə qoyuram. Belə. Sizə izah eləmək üçün alfabettə də deyə bilərsiniz bu iti bucaqları. İndi mən belə yazdım. Ə, bərabərdir necəyə? 180-dan 90 çıxım 90 dərəcə. Deməli, üçbucaqın üç düzbucaqlı üçbucağın düz bucaq olmayan digər bucaqlarının cəmi 90 dərəcəyə bərabərdir. E, Təklifi hansı doğrudur? Elə üçüncü doğrudur. Baxın, 90 dərəcəyə bərabərdir. Təklifi doğrudur. B bəndinə görə nə deyir? Deyir bərabər tərəflü üçbucağın bucaqları neçə dərəcədir? Uşaqlar, bərabər tərəflü olduğuna görə Bütün bucaqları bir-birinə bərabərdir bu üçbucağın. Bax bu şəkildə, bu da alfadır, bu da alfadır, bu da alfadır. Onda 3 dənə alfa, alfa + alfa + alfa topladımda 3 dənə alfa 180 dərəcəyə bərabər olacaq. Burdan da alfa nəyə bərabərdir? 180-i 3-ə bölürəm, 60 dərəcəyə. Deməli bərabər tərəfli üçbucağın daxili bucaqlarının hər biri 60 dərəcəyə bərabərdir. Baxaq indi üçüncü sınaqmağa. 3-cü dərsdə deyir ki, damağı dəftərdə şəkilikdə iki üçbucaq çəkin, onun bucaqlarını transporter vasitəsilə ölçün, bu bucaqların qiymətlərinin cəmi nə hissədir? Bu artıq uşaqlar özünüz üçün bir tapşırıqdır. Bir dənə üçbucaq çəkin, daxili bucaqlarını ölçün. Görün onların cəmini 180 dərəcə alacaqsınızmı? Təbii ki almalısınız. Yəni bunu özünüzsün sərbəst olaraq yoxlayın. 4-cü tapşırığa baxaq. Deyil hansı şəkil doğru verilmişdir? Nə üçün? Deməli baxaq uşaqlar, A bəndində bucaqlar necə verilib? Bax bu 90 dərəcə deməkdir də, düzbucaqlıdır. 90 üstə gəl, digər bucaqlarının da dərəcəsi 50 dərəcə verilib. Gəlin bu cəmi hesablayaq. 90 üstünə 50 140 140 üstünə 50 gələndə 190 dərəcə. Baxın, A bəndində verdiyi üçbucağın daxili bucaqlarının cəmi 190 dərəcə oldu. Amma üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcə olmalıdı axı. Deməli bu doğru verilmiyib. B bəndinə baxıram, daxili bucaqlarını yenə toplayaq. Bu 90 dərəcədir, digər bucaqlarda 20 dərəcə, 20 dərəcə. Hesaplayaq görək bu cəm nəçə olur? 90 + 20 110 110 + 20 130 üç bucağın daxili uzaqlarının cəmi 180 dərəcə olmalıdı axı. Deməli bu da doğru verilmiyib. C bəndini yoxlayıram. Bax bu yenə 90 dərəcədir. 90 dərəcə üstəgəl digər bucaqlarda 45 45 verilib. Hesaplıyaq. 90 üstünə 45 gəlirəm 135. 135 üstünə 45 gəlirəm 180. Göründüyü kimi, verilən üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcə olduğuna görə, deməli C variantı doğru verilmişdir. Belə uşaqlar, həm mövzunun izahını, həm də 188-ci səhifədə olan çalışmaların izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.